44 günlük vətən müharibəsində torpaqlarımızı azad edən qəhrəmanlarımızı tanıtmağa davam edirik. Vətən bütövlüyü uğrunda canından keçən igid oğullarımızdan biri də Salih Əliyevdir. Bugün onun doğum günüdür. Bu dünyada qalsaydı, indi o doğmalarıyla 29 yaşını qeyd edəcəkdi. Biz yaşayırıq ölmək üçün, bunlar öldülər yaşamaq üçün. Amma hərdən deyir ki, az qalır, səni Füzuli aparacağım, az qalır, səni Füzuli aparacağım. Əslən Füzulidən olan Salih Əliyev 1992-ci ilin bu günü Bakıda dünyaya göz açır. 2014-cü ildə vətənə olan borcunu yerinə yetirmək üçün hərbi xidmətə yollanan Salihin həmişə bir arzusu olub, ata-baba yurdunu azad görmək. Arzusuna da çatır, həm də canı qanı bahasına. Sentyabrın 27-si vətən müharibəsi başlayanda döyüşə yollanan qəhrəmanımız Füzuli Cəbrayıl istiqamətində gedən döyüşlərdə düşmənin xeyli sayda canlı qüvvəsi və texnikasını məhv edir. Ford Əşmov şəhid olandan sonra könüllü qeydiyyatdan keçmişdi. Özü də belə vətənpərvər idi. Buradan valla elə getdi ki, o qeydiyyatdan keçmişdi, təlimə çağırdılar 20-si. Anası Solmaz xanım deyir ki, Salih şəhid olan günə kimi döyüşlərdə olduğunu bizə bildirməmişdi. Hər dəfə zəng edəndə təlimlərdə olduğunu deyirdi. Hər gün danışdıqca bildim ki, orada təlimdədir. Hər gün günorta zəh vururdu. Biraz gec zəh vurunu deyirdim. Niyə gec zəh vurdun? Deyirdi ki, təlimdəyim. Taqqılışını deyirdim, deyirdi ki, uşaqlar dalaşır bir-biriyle, uşaqlar zarafatlaşırlar. Bekarçılıqdan deyirdin, ağa rəcaqlar bir-birinlə dalaşırlar. Bir şəkil göndərmişdi bacısına ki, mən göndərirəm, sən saxla mənsəlim. Bacısı şəkili gətirib mənə göstərəndə deyir, o şəkil idi. Torpaq məni çəkdi. Elə bildim ki, o Füzul torpağıdır, amma heç nə bilmirdim. Axşam zəh vurdu, mən ona yalvardım, and içdim. Dedi, anam, mən Füzuldəyim. Amma dedim, mən Qaradizdəyəm, bayraq meydanındayım. Şəhid olan günü də tezdəndən durdum, heç nə eləyə bilmədim. Elə saat 2-yə işləmişə qədər qaldım televizorun qabağında. Elə xəbərləri gözlədim, nəsə narahat oldum. Saat 2-yə işləmiş zəh vurdu. Danışdıq, sağollaşdıq, nəsə. Çox mənə dedi ki, özünüzdən müğayyət olun, özünüzdən müğayyət olun. Elə deyə narahat olmayın, özünüzü qoruyun. Bizdən heç bir narahatçılığımız yoxdur, bizə yaxşı baxırlar. Bizə görə heç fikir eləməyin. O qədər arxain danışırdı ki, biz burada çox arxain olurduq ki, həqiqətən də bunlar yəni belə çox belə nətər güvəndədilər, belə özlərini rahat hiss eləyirlər. Salih oktyabrın 15-də ata yurdu Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Döyüş əməliyyatlarında şəxsi igidlik nümayiş etdirdiyinə görə ölümündən sonra vətən uğrunda Xocavəndin azad olunmasına görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunur. Qəhrəmanımızın xatirəsini əbədiləşdirmək məqsədi ilə böyüyüb boya başa çatdığı Zavrat qəsəbəsində adına bulaq inşa edilib.